Əuuzu billahi minəşşeytanir-rəcim. Bismillahir-rəhmanir-rəhim. Andlarınıza görə Allahın adını yaxşılıq etməyinizə, Allahdan qorxmanıza və insanlar arasında sülh yaratmanıza dair bir mənəviyyət çevirməyin. Allah eşidəndir, biləndir. Allah sizi qəsdiniz olmadan işdiyiniz andları pozduğunuza görə cəzalandırmaz. Lakin o, sizi qəsdlə işdiyiniz andlara görə cəzalandıracaqdır. Bunun kəffarəsi ailənizə yedirtdiyinizin orta hesabı dəyərində ya 10 kasıbı yedirtmək və ya onları geyindirmək və ya həm də bir köləni azad etməkdir. Kəffarə vermək üçün bir şey tapmayan kimsə 3 gün oruç tutsun. Bu and içib sonra pozduğunuz andlarımızın kəffarəsidir. Andlarınızı qoruyun. Allah Öz ayələrini sizə bu cür bəyan edir ki, bəlkə şükür edəsiniz. Allahla bağladığınız əhdə sadiq olun. Möhkəm and içdikdən sonra andlarınızı pozmayın. Çünki siz Allahı özünüzə zamin etmişsiniz. Şübhəsiz ki, Allah sizin neler etdiyinizi bilir. İpliğini möhkəm əyirdikdən sonra onu açıb sökən qadın kimi olmayın. Bir cemaat digər bir cemaatdan sayca və malca daha çox olduğu üçün andlarınızı aranızda hilə vasitəsinə çevirirsiniz. Allah bununla sizi sınayır. O, ihtilafda olduğunuz şeyləri qiyamət günü sizə mütləq bildirəcəkdir. Andlarınızı aranızda hilə vasitəsinə çevirməyin. Yoxsa ayağınız möhkəm dayanmış ikən sürüşər və insanları Allah yolundan döndərdiyinizə görə əzabı dadarsınız. Sizin üçün axirətdə də böyük bir əzab hazırlanar. Sənə beyyyət edənlər Allah'a beyyyət etmiş olurlar. Allahın əli onların əllərinin üstündədir. Kim əhdini pozsa, ancaq öz əleyhinə pozmuş olar. Kim də Allahla bağladığı əhdinə sadiq qalsa, Allah ona böyük mükafat verir.